Daxili İşlər Nazirliyinin daxili qoşunlarının en saylı hərbi hissəsində hərbi qulluqçunun digərinə zor tətbiq etməsini əks etdirən video görüntülərlə bağlı Bakı Hərbi Prokurorluğunda araşdırma aparılır. Bu barədə Hərbi Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Qanunvericiliyin tələblərinə müvafiq bütün zəruri tədbirlərin görülməsi, o cümlədən fakta hüquqi qiymət verilməsi təmin ediləcəkdir deyə məlumat da qeyd olunub. Altyazı M.K.